Salam əziz məktəblilər, xoş gördük sizi. Yenə də hazır cavablar verilişi öz hazır cavab dostları ilə efirdədir. Nəzərinizə çatdıraq ki, veriliş Azərbaycan Televiziyası və Bakı Şəhər üzrə Təhsil İdarəsinin birgə layihəsidir. Bu, intellektual verilişdir, 3 mərhələ, 5 bölümdən ibarətdir. Burada müxtəlif məktəbləri təmsil edən komandalar yarışacaq. Birinci mərhələdə birinci və ikinci, ikinci mərhələdə üçüncü və dördüncü komandalar görüşür. Üçüncü mərhələdə isə birinci və ikinci mərhələnin qalibləri yarışacaqlar. O ki, qaldı sonuncu və ən çox gözlənilən final mərhələsinə, orada qalib gələn komandanın üzvləri tək-tək yarışacaqlar. Və hamımız birlikdə biləcək ki, günün qalibi kim olacaq. İndi isə gəlin yarışın şərtləri ilə tanış olmazdan əvvəl məktəbləri studiyamıza dəvət edək. Dəyanət Liseyinin şagirdləri buyursunlar, alqışlayaq onları. Xoş gəlmişsiniz dostlar. Rəqiblərinizi dəvət edək. 211 nömrəli tam orta məktəbin şagirdləri buyursunlar. Bunları da alqışlayaq. Necəsiz dostlar? Əvvəla xoş gəlmişsiniz və hazırsınız. Özünüzü hazır hiss edirsiniz, həyəcanlı deyilsiniz ki. Elə isə yaxından tanış olaq. Dəyanət Liseyinin şagirdləri Nihat, Murad və Osman. Xoş gəlmişsiniz. 211 nömrəli məktəbdən Leyla, Əli və Nəzrin. Siz də xoş gəlmişsiniz. Dostlar, qaydalarla sizi tanış edək. Hər monitorun arxasında gördüyünüz kimi bir zəng var. Biz bölümə keçmək üçün bir sual səsləndirəcəyik. Bu sualın heç bir cavab variantı olmayacaq. Sual səsləndirildikdən sonra vaxt getdi deyiləcək və hansı komanda bilirsə doğru cavabı zəngi basacaq. Zəngi bircə dəfə basmanız kifayət edəcək. Zəngi basan komanda doğru cavab versə, onda o bölüm seçmə hüququ əldə edəcək və sualları qarşınızdakı monitorlardan izləyə biləcəksiniz. Bölüm seçəcəksiniz, bölümə aid 3 sual səsləndirəcəyik. Bölümü seçən komanda suala doğru cavab verərsə, komandası 2 xal qazanacaq. Yox, yanlış cavab verərsə, digər komanda doğru cavab verərsə, bu halda komanda 1 xal qazanacaq. Və təbii ki, sonda bu xallar toplanacaq. Aydındır? Hansı komanda vaxt getdi deyilmədən zəngi bassa, onlar artıq suala cavab vermək hüquqlarını itirəcəklər. Aydındır dostlar, hazırsınız? Elə isə keçid alırıq birinci mərhəliyə. Bölümə keçmək üçün birinci sual səsləndiririk. Sual belədir. Koroğlunun əsl adı nədir? Vaxt getdi. Buyurun. Rövşən. Doğru cavabda alqışlayaq. Dəyanət Liseyi ilə yarışa başlayırıq. Diqqət monitora. Hansı bölümü seçirsiniz? Coğrafiya. Coğrafiya bölümü çox gözəl. Coğrafiya bölümünün birinci sualı belədir. Bu dövlətlərdən hansı Azərbaycanla şimaldan həmsərhəddir? A. İran, B. Türkiyə, C. Rusiya, D. Türkmənistan. Vaxt getdi. Buyurun. Rusiya. Doğru cavab C variantı da alqışlayaq. Afərin dostlar, 2 xal qazanırsınız. Növbəti sualı səsləndiririk. Sual belədir. Yerin daxili təbəqəsini düzgün sıralayın. A. Nüvə, mantia, litosfer. B. Mantia, yer qabığı, nüvə. C. Yer qabığı, mantia, nüvə. D. Yer qabığı, termosfer, alt nüvə. Vaxt getdi. Buyurun. Cavab A variantı. Nüvə, mantia, litosfer. Yanlış cavabdır. Buyurun. Zəhmət olmasa mikrofona. Cavab C variantı. Yer qabığı, mantia, nüvə. Doğru cavabdır. Alqışlayaq dostları. Bir xal qazanırsınız. Sonuncu sualı səsləndirək. Sual belədir. Buludlar qrupuna aid olan hansıdır? A. Lələkli, B. Laylı, C. Topa, D. Hər üçü. Vaxt getdi. Buyurun. D. Hər üçü. Doğru cavab hər üçü də alqışlayaq. 2 xal qazanırsınız və coğrafiya bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. İstədiyiniz bölümü seçə bilərsiniz. Dil və ədəbiyyat. Dil və ədəbiyyat bölümü. Çox gözəl. Dil və ədəbiyyat bölümünün birinci sualı belədir. Morfoloji yolla yaranmış sözlər cərgəsində hansı verilə bilməz? A. Soykök, B. Dönəm, C. Çəmənlik, D. Datsız. Vaxt getdi. Buyurun. Bizim fikrimizdə cavab
A soykök. Doğru cavabdır. Alqışlayaq. 1 xal qazanırsınız. İkinci sual belədir. Giley sözünü hansı sözlə əvəz etmək olar? A. Kədər. B. Şikayət. C. Xəbər. D. Heç biri. Vaxt getdi. Buyurun. Bizim fikrimizdə burada cavab C bəndi xəbərdir. Xəbər yanlış cavabdır. Buyurun. B variantı. Şikayət. Deyirlər ki, giley güzar edir, şikayət edir. Afərin. Doğru cavabda alqışlayaq. 2 xal qazanırsınız. Sonuncu sualı səsləndiririk. Atalar sözlərinin əsas xüsusiyyəti nədir? A. 4 misradan ibarət olur. B. Nağıla bənziyir. C. Müdrik fikir ifadə edir. D. Sual ifadə edir. Vaxt getdi. Buyurun. C variantı müdrik fikir ifadə edir. Bir atalar sözü söyləyə bilərsən? Bildiyin atalar sözü var? Əslində çox atalar sözü bilirsiniz, amma həyəcandan yəqin ki. Dost dosta tən gələr. Tən olmasa gen gələr. Afərin. Elə cavabınız da doğrudur. Alqışlayaq. 2 xal qazanırsınız. Dil və ədəbiyyat bölümünün sonuna gəldik, çatdıq. Sizinlə davam edirik. Diqqət monitora. Hansı bölüm? Məntiq. Məntiq bölümünü seçirsiniz. Məntiq bölümünün ilk sualı belədir. Bunlardan hansı gölə xasdır? A. Axır. B. Mənbəyi var. C. Balıq yetişdirmək olur. D. Qolları olur. Vaxt getdi. Buyurun. C variantı balıq yetişdirmək olur. Afərin, doğru cavab C variantıdır. 1 xal qazandınız. İkinci sual belədir. Peşəsi uyğun gəlməyən hansıdır? A. Səttar Bəhluzadə. B. Pablo Picasso. C. Üzeyir Hacıbəyli. D. Leonardo da Vinci. Vaxt getdi. Buyurun. Bizim fikrimizdə cavab C. Üzeyir Hacıbəyli. Üzeyir Hacıbəyli doğru cavabdır. Alqışlayaq. Digər 3 adı çəkilən isə hansı peşənin sahibidir? Bəli, rəssam. Afərin dostlara, alqışlayaq. 2 xal qazanırsınız. Sonuncu sual belədir. Hindular barışıq əlaməti olaraq nə edirdilər? A. Silahları torpağa bastırırdılar. B. Bütün oxları qırırdılar. C. Əl çalırdılar. D. Nizələri ağaca sancırdılar. Vaxt getdi. Buyurun. Bizim fişimizdə cavab D variantı nizələri ağaca sancırdılar. Çox təəssüf, onlar belə etmirdilər. Doğru cavab deyil. Buyurun. Cavabınız var? Buyurun. C variantı əl çalırdılar. Əl çalırdılar. Bu da yanlış cavabdır. Doğru cavab A variantı. Silahları torpağa bastırırdılar. Təəssüflər olsun ki, biz sizə əl çala bilməyəcəyik. Bu sual yanlış cavab verdiniz. Doğru cavab isə A variantı idi. Artıq məntiq bölümündə sualları bitdi. Bu suala heç bir komanda cavab verə bilmədi. Sizinlə davam edirik. Diqqət monitora. Tarix və ya balıqlar bölümünü seçə bilərsiniz. Tarix. Tarix bölümü. Tarix bölümünün birinci sualı belədir. Sarı sarıqlar üsyanı hansı dövlətə məxsusdur? A. Böyük Hun. B. Qədim Çin. C. Qədim Misir. D. Heç birinə. Vaxt getdi. Buyurun. C. B variantı Qədim Çin. Qədim Çin doğru cavabdır. Alqışlayaq. İkinci sual belədir. Qədim Yunanlılar Finikiyanı necə adlandırırdılar? A. Foynike. B. Purpur ölkəsi. C. Tünt qırmızı boyaq. D. Hər üçü. Vaxt getdi. Buyurun. A variantı. A variantı Foynike. Doğru cavabdır. Alqışlayaq. 1 xal qazandınız. Sonuncu sual belədir. Əhəmənlər imperiyasını kim süqut uğratdı? A. 2-ci Filip. B. Makedoniyalı İskəndər. C. Spitamen. D. 1-ci Mitridat. Vaxt getdi. Buyurun. Cavab B variantı Makedoniyalı İskəndər. Makedoniyalı İskəndər. Alqışlayaq. Doğru cavabdır. Tarix bölümünün də sualları bitdi. Yalnız balıqlar bölümü qaldığına görə bölüm seçimi etməyəcəyik. Balıqlar bölümünün sualı belədir. Balığın insan orqanizminə faydası daha çox nədir? A. Boyu artırır. B. Kalsium mənbəyidir. C. Yaddaşı gücləndirir. D. Əzələləri bərkidir. Vaxt getdi. Buyurun. Cavab C variantı, yaddaşı gücləndirir. Doğru cavab C variantıdır. Afərin, alqışlayaq. İkinci sual belədir. Dənizdə yaşayan, çoxalmaq üçün çaya gedən balıq hansıdır? A. Nərəkimlər. B. Qızıl balıq. C. Poru balığı. D. Hər üçü.
Vaxt getdi. Buyurun. D hərfi. Doğru cavab D variantıdır. Afərin. Alqışlayaq dostları. Bu balıqlar 1-2 il çayda qaldıqdan sonra geri dənizə qayıdırlar. Bilməyən dostlarımız da öyrəndilər. Üçüncü sual belədir. Balıqlar sinifinə aid olmayan hansıdır? A. Sümüklü balıqlar. B. Qığırdaqlı balıqlar. C. Sürünən balıqlar. D. Hər üçü. Vaxt getdi. Buyurun. Cavab C variantı sürünən balıqlar. Sürünən balıqlar. Təbii ki, doğru cavabdır. Alqışlayaq. Balıqlar bölümünün də sonuna gəldik, çatdıq. Bu da o deməkdir ki, artıq birinci mərhələnin sonudur. Birinci mərhələdə 211 nömrəli tam orta məktəbin şagirdləri 10 xal. Alqışlayaq. Dəyanət liseyinin şagirdləri isə 11 xal topladılar. Onlar da alqışlayaq. Bu mərhələnin qalibi Dəyanət liseyinin şagirdləri oldular. Təbrik edirik sizi. Biz isə keçid alırıq ikinci mərhələyə. İkinci mərhələdəyik. Bu mərhələdə üçüncü və dördüncü komandaları yarışacaq. Məktəbləri studiyamıza dəvət edək. 207 nömrəli tam orta məktəbin şagirdləri buyursunlar. Alqışlayaq onları. Xoş gəlmişsiniz dostlar. Digər məktəb 117 nömrəli tam orta məktəbin şagirdləri. Buyursunlar. Alqışlayaq. Xoş gəlmişsiniz dostlar, yaxından tanış olaq. 207 nömrəli tam orta məktəbin şagirdləri Nihat, Qoşqar və Türkan. Xoş gəlmişsiniz. 117 nömrəli tam orta məktəbdən Nuran, Eloğlan və Zəhra. Siz də xoş gəlmişsiniz. Artıq qaydalarımızı bilirsiniz dostlar. Bölmə keçmək üçün bir sual səsləndirəcəyik. Bu suala hansı komanda doğru cavab versə, təbii ki, vaxt getdi deyildikdən sonra kim doğru cavab versə, bölüm seçmə hüququnu o komanda əldə edəcək. Hazırsınız? Sual belədir. İki və daha artıq şəxsin bir-biri ilə danışığı necə adlanır? Vaxt getdi. Buyurun. Dialog. Dialog. Doğru cavabdır. Alqışlayaq. 207 nömrəli tam orta məktəblə yarışa başlayırıq. Diqqət monitora. Hansı bölümü seçirsiniz? Coğrafiya. Coğrafiya bölümü. Coğrafiya bölümünün sualı belədir. Ölkəmiz hansı dağlarla əhatə olunur? A. Böyük Qafqaz. B. Kiçik Qafqaz. C. Talış dağları. D. Hər üçü. Vaxt getdi. Vaxt getdi deyilmədən zəngi basmaq olmazdı. Buyurun. D. Hər üçü. D. Hər üçü doğru cavabdır. Alqışlayaq. İki xal qazanırsınız. İkinci sual belədir. Doğru olmayan variant hansıdır? A. Episentr zəlzələ mərkəzidir. B. Hiposentr zəlzələ ocağıdır. C. Seismograf zəlzələnin gücünü ölçən cihazdır. D. Yeraltı qazıntılar zəlzələni yaradan səbəbdir. Vaxt getdi. Buyurun. Bizim cavabımız... B. Hiposentr zəlzələ ocağıdır. Yanlış cavabdır. Buyurun. D. Yeraltı qazıntılar zəlzələnin yaradan səbəbdir. Doğru cavabdır. Alqışlayaq. Bir xal qazanırsınız. Sonuncu sual belədir. Bulutsuz, küləksiz, mənfi temperatur şəraitində havadakı rütubətin soyuq səthlə təmasından nə əmələ gəlir? A. Şey. B. Yağış. C. Qrov. D. Dolu. Vaxt getdi. Buyurun. C. Qrov. Doğru cavab C variantıdır. Alqışlayaq. İki xal qazanırsınız və coğrafiya bölümünün sonuna gəldik. Çatdıq. Növbəti bölümü seçmək üçün sizdədir. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Dil və ədəbiyyat bölümünün sualı belədir. İsimlərdə qramatik şəkilçilərin sıralanmasında nə verilə bilməz? A. Məsubiyyət şəkilçisi, B. Xəbərlik şəkilçisi, C. Hal şəkilçisi, D. İnkarlıq şəkilçisi. Vaxt getdi. Buyurun. D. İnkarlıq şəkilçisi. Doğru cavabdır. Alqışlayaq. İki xal qazanırsınız. Növbəti sual belədir. Hansı bənddə sözlərin hər ikisi düz yazılıb? A. Qızlar, oğlanlar, B. Qızlar, oğlanlar, C. Qızlar, oğlanlar, D. Hər üçü. Vaxt getdi. Buyurun. C bəndə qızlar, oğlanlar. Qızlar, oğlanlar doğru cavabdır. Alqışlayaq. İki xal qazanırsınız. Sonuncu sual belədir. Əzizinəm, din barı. Danış barı, din barı.
İgidə tab gətirməz, yağı tikən min barı. Da, yağı sözünün mənası nədir? A. Dost, B. Yağ, C. Düşmən, D. Qonşu. Vaxt getdi. Buyurun. C. Düşmən. Düşmən doğru cavabdır. Alqışlayaq. Yağı düşmən dost olmaz ifadəsindən də elə bunu bilmək olardı. Afərin sizə dostlar və bir xal qazandınız. Dil və ədəbiyyat bölümündə sonuna gəldik. Çatdıq. Sizinlə davam edirik. Diqqət monitora. Hansı bölüm? Tarix. Tarix bölümü. Tarix bölümünün sualı belədir. Zərəfşan və Qaşqadərya çaylarının hövzəsində hansı dövlət yerləşirdi? A. Soqdiana, B. Margiana, C. Parfiya, D. Xarəzm. Vaxt getdi. Buyurun. D. Xarəzm. Yanlış cavabdır. Buyurun. C. Parfiya. Yanlış cavabdır. Doğru cavab. A variantı Soqdiana idi. Heç bir komanda bu suala cavab verə bilmədi. Növbəti sual belədir. Hunlar hansı çayların arasındakı ərazidə yaşayırdılar? A. Orxon və Selenqa, B. Araz və Kür, C. Selenqa və Dəclə, D. Orxon və Nil. Vaxt getdi. Buyurun. Bizim fikrimizdə cavab A. Orxon və Selenqa. Doğru cavab A variantıdır. Alqışlayaq. İki xal qazanırsınız. Sonuncu sual belədir. Finikiyalılar harada məskunlaşmışdı? A. Aralıq dənizinin qərb sahilində, B. Aralıq dənizinin şərq sahilində, C. Nil vadisində, D. Heç biri. Vaxt getdi. Buyurun. Cavab B variantıdır. Aralıq dənizinin şərq sahillərində. Doğru cavab B variantıdır. Alqışlayaq. Bir xal qazanırsınız. Tarix bölümünün sualları bitdi. Sizinlə davam edirik. Buyurun, diqqət monitora. Məntiq və ya balıqlar? Məntiq. Məntiq bölümü. Məntiq bölümünün birinci sualı belədir. Bu cümlələrdən hansında çay sözünün mənası fərqlidir? A. Kür çayı Xəzər dənizinə tökülür. B. Çay üzərində körpü salındı. C. Kənddən gür çay axır. D. Nənəm pürrəngi çay dəmlədi. Vaxt getdi. Buyurun. D variantı. Nənəm pürrəngi çay dəmlədi. Doğru cavabdır. Alqışlayaq. İki xal qazanırsınız. Növbəti sual belədir. Sənətə uyğun gəlməyən hansıdır? A. Stomatoloq, B. Pedaqoq, C. Tərbiyəçi, D. Müəllim. Vaxt getdi. Buyurun. C variantı tərbiyəçi. Yanlış cavabdır. Buyurun. D. Müəllim. Yanlış cavabdır. Dostlar, unutmayın ki, məntiq bölümündəsiniz və suallar da məntiqi suallardır. Doğru cavab A variantı stomatoloq idi. Pedaqoq, tərbiyəçi, müəllim bu peşələr yaxındır, uyğundur. Ona görə də fərqli olan A variantı idi. Heç bir komanda bu suala doğru cavab verə bilmədi. Sonuncu sual belədir. İpək qurdu baramasından nə əldə edilir? A. Tırtıl, B. İpək, C. Kağız, D. Rezin. Vaxt getdi. Buyurun. B variantı ipək. B variantı ipək doğru cavabdır. Alqışlayaq. Beləliklə, məntiq bölümünün də sonuna gəldik. Çatdıq. Yalnız balıqlar bölümü qaldığına görə bölüm seçimi etməyəcəyik. Balıqlar bölümünün birinci sualı belədir. Balıq ətinin tərkibi daha çox hansı vitaminlə zəngindir? B, A, D, C, Y, K, P, Y, K. Vaxt getdi. Buyurun. Bizim fikrimcə B bəndi. B variantı yanlış cavabdır. Buyurun. Bizcə A variantı. A variantı B, A, D doğru cavabdır. Alqışlayaq dostları. Növbəti sual belədir. Çayda yaşayan, çoxalmaq üçün dənizə gedən balıqlar hansıdır? A. İlan balığı, B. Forel treska, C. Atlant siyənəyi, D. Hər üçü. Vaxt getdi. Buyurun. D variantı hər üçü. Doğru cavab D variantı da alqışlayaq dostları. Bir xal qazanırsınız. Sonuncu sual belədir. Nəsli kəsilmiş balıqlara aid olmayan hansıdır? A. Sümüklü balıqlar, B. Sirehli balıqlar, C. Qəlsəmə çənəli balıqlar, D. Heç biri. Vaxt getdi. Buyurun. Bizim fikrimizə D bəndi heç biri. Yanlış cavabdır. Buyurun. C. Qəlsəmə çənəli balıqlar.
Yanlış cavabdır, doğru cavab A variantı sümüklü balıqlar idi. Bu suala heç bir komanda cavab verə bilmədi və ikinci mərhələnin sonuna gəldik, çatdıq. Bu mərhələdə 207 nömrəli tam orta məktəb 9 xal, alqışlayaq. 117 nömrəli tam orta məktəb isə 11 xal topladı. Bu da o deməkdir ki, ikinci mərhələnin qalibi 11 xalla 117 nömrəli tam orta məktəbin şagirdləri oldu. Alqışlayaq onları. Biz isə keçid alırıq 3-cü mərhələyə. Artıq 3-cü mərhələdəyik. Bu mərhələdə 1-ci və 2-ci mərhələnin qalibləri görüşəcəklər. Dostlar, sizi təqdim edək bir daha bizə yeni qoşulan tamaşaçılarımıza 117 nömrəli tam orta məktəbin şagirdləri və Dəyanət Liseyinin şagirdləri 3-cü mərhələdə yarışacaqlar. Həyəcanlı deyilsiniz ki? Məncə bu mərhələdə həyəcanlı olmağa dəyər, çünki final mərhələsinə bir addımda yaxınlaşmış olursunuz. Odur ki, daha diqqətli olun və məsuliyyətli olun ki, bu mərhələdə qalib gələsiniz. Şərtləri bilirsiniz, təkrar etməyə ehtiyac yoxdur. Bir sual səsləndirəcəyik, bu sualı doğru cavab verən komanda ilə yarışa başlayacaq. Hazırsınız? Elə isə sual belədir. Tikintidə ağırlıq qaldıran mexanizm necə adlanır? Vaxt getdi. Tikintidə ağırlıq qaldıran mexanizm necə adlanır? Kran. Qaldırıcı kran. Qəbul etmək olar. Alqışlayaq dostları. Dəyanət Liseyi ilə yarışa başlayırıq. Diqqət monitora. Dəyanət Liseyi buyurun. Bölümü seçin. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Dil və ədəbiyyat bölümünün sualı belədir. Sözün ilk hecasını nə zaman sətirdən sətirə keçirmək olmaz? A. Tərkibində qalın sait olduqda, B. Tərkibi ancaq saitdən ibarət olduqda, C. Tərkibində iki samit olduqda, D. Tərkibində uzun tələffüz olunan səs olduqda. Vaxt getdi. Buyurun. B variantı, tərkibi ancaq saitdən ibarət olduqda. Doğru cavabdır. Alqışlayaq dostları. Bir xal qazanırsınız. Növbəti sual belədir. Təsirlidən düzəlmiş təsirsiz feil hansıdır? A. Toplanmaq, B. İnandırmaq, C. Bildirmək, D. Ağıllanmaq. Vaxt getdi. Vaxt getdi deyilmədən zəngi basmaq olmaz dostlar. Buyurun. Bizim fikrimizcə A bəndi. A variantı doğru cavabdır. Toplanmaq düzgün cavab idi. Bir xal qazanırsınız. Alqışlayaq dostları. Sonuncu sual belədir. Şeirdə hansı söz düzgün yazılmayıb? Bənövşəyəm bənövşə, düşmüşəm dilə dişə. Məni qızlar oğlanlar, dərib taxarlar döşə. A. Bənövşəyəm. B. Bənövşə. C. Dilə dişə. D. Taxarlar döşə. Vaxt getdi. Buyurun. B variantı bənövşə. Bənövşə. Doğru cavab B variantıdır. Alqışlayaq. İki xal qazanırsınız və dil və ədəbiyyat bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. Buyurun. Coğrafiya. Coğrafiya bölümü. Coğrafiya bölümünün ilk sualı belədir. Bunlardan hansı ekvatora aid deyil? A. Ən uzun paraleldir. B. Qütbləri birləşdirən yarım çevrədir. C. Yeri şimal və cənub yarım kürəsinə bölür. D. Yer kürəsinin tənbölənidir. Vaxt getdi. Vaxt getdi deyilmədən zəngi basmaq olmazdı. Dostlar, hər iki komanda vaxt getdi deyilmədən zəngi basdığına görə bu suala cavab verməyəcəklər. Doğru cavab isə B variantı qütbləri birləşdirən yarım çevrə idi. Bu suala cavab verilmədi. Növbəti sual belədir. Bunlardan hansı hipocentra aid deyil? A. Yerin daxilində yerləşir. B. Dərinliklərdəki güc burada toplanır. C. Ən güclü təkanlar burada olur. D. Hər tərəfə seismik dalğalar yayır. Vaxt getdi. Buyurun. C bəndi, ən güclü təkanlar burada olur. Doğru cavabdır. İki xal qazanırsınız. Alqışlayaq dostları. Coğrafiya bölümünün sonuncu sualı belədir. Havanın rütubətliyini ölçən cihaz necə adlanır? A. Higrometr. B. Flüger. C. Anemometr. D. Barometr. Vaxt getdi. Buyurun. Cavab A. Higrometr. Doğru cavab A variantıdır. Alqışlayaq, bir xal qazanırsınız. Və coğrafiya bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. Tarix. Tarix.
Tarix bölümünün sualı belədir. Akkad dilində Babil şəhəri necə adlanırdı? A. Tanrının qapısı. B. Şəhərin qapısı. C. Küləklər şəhəri. D. Qurt qapısı. Vaxt getdi. Buyurun. Tanrının qapısı. A. Doğru cavab A variantıdır. Alqışlayaq. 2 xal qazanırsınız. Növbəti sual belədir. Qədim Çində imperator hakimiyyətinə itaətkarlığı nə təbliğ edirdi? A. Vida təlimi. B. Konfuts təlimi. C. Hinduizm. D. Buddizm. Vaxt getdi. Buyurun. Cavab B variantı Konfuts təlimi. Doğru cavab B variantıdır. Alqışlayaq. 1 xal qazanırsınız. Sonuncu sual belədir. Sptamen üsyanının məğlub olma səbəblərindən biri hansıdır? A. Ordunun pərakəndəliyi, B. Hunların hücumu, C. Əhalinin qiyamı, D. Xəyanət. Vaxt getdi. Buyurun. Bizim fikrimizdə cavab A. Ordunun pərakəndəliyi yanlış cavabdır. Buyurun. Hunların hücumu. Bu da yanlış cavabdır. Doğru cavab D variantı xəyanətidir. Bu suala heç bir komanda doğru cavab vermədi. Sizinlə davam edirik. Diqqət monitora. Məntiq və ya balıqlar bölümünü seçə bilərsiniz. Məntiq. Məntiq bölümü. Məntiq bölümünün ilk sualı belədir. Mənasını tapmalısınız dostlar dediyimiz bu cümlənin. 6 inci mirvari, üstü inci mirvari arasında bir yarpaq. A. Qaş və göz. B. Dişlər və dil. C. Mirvari muncuq. D. Ağac və yarpaqlar. Qeyd edim ki, məntiqi sualı olduğuna görə bir balaca düşünün. Ki, dəqiq cavab verəsiniz. Vaxt getdi. Buyurun. Dişlər və dil. Dişlər və dil. Doğru cavabdır. Alqışlayaq dostları. Növbəti sual belədir. Bəy verən atın baxmazlar. A. Dırnağına. B. Dişinə. C. Gözlərinə. D. Qulağına. Vaxt getdi. Buyurun. B variantı dişinə. Bəy verən atın dişinə baxmazlar. Afərin, doğru cavabdır. Alqışlayaq Dəyanət liseyini. 1 xal qazandınız. Sonuncu sual belədir. Həkimlər cəmiyyətdə nəyə məsuldur? A. Sağlamlığa. B. Qidalanmaya. C. Dəbə. D. Heç birinə. Vaxt getdi. Buyurun. Sağlamlığa. Doğru cavab sağlamlıqdır. 2 xal qazanırsınız. Alqışlayaq dostları. Və beləliklə məntiq bölümündə sualları bitdi. Yalnız balıqlar bölümü qaldığına görə bölüm seçimi etməyəcəyik. Balıqlar bölümünün ilk sualı belədir. Hansı balıqlar həyatında bircə dəfə nəsil artırır, kürü tökdükdən sonra ölür? A. Angivil. B. Qızıl balıq. C. Çaylan balığı. D. Hər üçü. Vaxt getdi. Buyurun. D. Hər üçü. Doğru cavab hər üçüdür. Alqışlayaq. Növbəti sual belədir. Balıqlar hava kisəsindəki qazı doldurub boşaltmaqla nəyi tənzimləyir? A. Sudakı tarazlığı. B. Hərəkət sürətini. C. Həzm sistemini. D. Heç biri. Vaxt getdi. Buyurun. Bizdə cavab D variantıdır. Heç biri. Yanlış cavabdır. Buyurun. Sudakı tarazlığına. Doğru cavab A variantıdır. Alqışlayaq dostları. 1 xal qazanırsınız. Sonuncu sual belədir. Üzə bilməyən yeganə balığın adı nədir? A. Kirpi balığı. B. İlan balığı. C. Daş balıq. D. Qaya balığı. Vaxt getdi. Buyurun. Bizim fikrimizə daş balıq. Daş balıq yanlış cavabdır. Buyurun. Bizim fikrimizə D variantı. Qaya balığı. Qaya balığı. Bu da yanlış cavabdır. Doğru cavab isə A variantı. Kirpi balığı idi. Suala heç bir komanda doğru cavab vermədi. Dostlar, qeyd edim ki, bu balıqlar külək vasitəsilə bir yerdən başqa yerə keçə bilirlər. Bax, beləcə öyrənmiş olduq. Bu suala heç bir komanda doğru cavab vermədiyinə görə heç kim xal qazanmadı. Balıqlar bölümündə sonuna gəldik çatıb. Bu da o deməkdir ki, 3-cü mərhələnin sonudur. Bu mərhələdə Dəyanət liseyinin şagirdləri 8 xal. Alqışlayaq. 117 nömrəli tam orta məktəbin şagirdləri isə cəmi 10 xal topladılar və bu da o deməkdir ki, final mərhələsinə 117 nömrəli tam orta məktəbin şagirdləri gedəcək. Artıq final mərhələsindəyik.
Bu mərhələdə 117 nömrəli tam orta məktəbin şagirdləri tək-tək yarışacaqlar, çünki onlar final mərhələsinə qədər gəlib çıxa bildilər. Əvvəla sizi təbrik edirik dostlar ki, final mərhələsinə gəldiniz, çatdınız və birinci də başlayırıq. Zəhra, səninlə suallara cavab verəcəksən. Bu sualların heç bir cavab variantı olmayacaq. Sualı səsləndirəcəm. Bildinsə cavablandır, bilməsən pas de, növbəti suala keçək. 60 saniyə vaxtın olacaq. Vaxt getdi deyiləcək və suallar səsləndiriləcək. 60 saniyə bitdikdən sonra artıq suallar səsləndirilməyəcək. Və sonra hesablayacaq ki, görək sən neçə sualdan neçəsinə doğru cavab vermisən. Eləcə də bu qaydalar sizə də aiddir. Aydındır? Zəhra, hazırsan? Bəli. Elə isə vaxt getdi. Küləyin istiqamətini təyin edən cihaz nə adlanır? Pas. Flüger. Musiqi və şeirdən ibarət kiçik həcimli incəsənət əsəri nədir? Mahnı. Ənvər Əlibəylinin İlan və Qurbağa əsəri hansı janrda yazılıb? Pas. Təmsil. Qədim maddi mədəniyyət nümunələrini kim öyrənir? Azıq mağarası. Kim öyrənir? Arxeologlar. Arxeolog. Yanlışdır. Niyə gündüzlər yerdən ay görünmür? Pas. Qarşısını günəş tutur. Ona görə, gözüm səndən su içmir frazoloji birləşməsinin başqa mənası nədir? Gözüm səndən su içmir. Bəli. Başqa cür necə deyilir? İnanmıram. Sənə inanmıram. Doğru cavabdır. Sözün qiyməti hekayəsinin mərifi kimdir? Pas. Abdullah Şaiq. Ən qədim insan ilk əmək aləti nə olub ən qədim insanın? Sivri ucu daş. Daş. Doğru cavabdır. Sutka ərzində kölgə nə vaxt qısa olur? Gün orta. Doğru cavabdır. Qarşı tərəfə keçmək üçün yolun üzərinə çəkilən işarə necə adlanır? Zolaq. Piyada zolağı doğru cavab kimi qəbul etmək olar və vaxt bitdi, Zəhra. Sənə verilən suallar bitdi, vaxt bitdi və sən 10 sualdan 4-ünə doğru cavab verdin. Alqışlayaq Zəhranı. Nuran, hazırsan? Bəli. Eyni qaydalar sənə də aiddir. 60 saniyə vaxtın var. Sualların heç bir cavab variantı yoxdur. Və bilmədiyin suala pas deyib, növbəti suala keçək. Aydındır? Amma düşünə də bilərsən təbii ki. Bəli. Hazırsan? Bəli. Elə isə vaxt getdi. Küləyin sürətini ölçən cihaz necə adlanır? Anemometr. Doğrudur. Xalq mahnıları kimlər tərəfindən yaradılır? Xanəndə. Xanəndə və el musiqiçiləri. Doğrudur. Qara torpaq və sarı qızıl hekayələrinin müəllifi kimdir? Pas. Süleyman Rəhimov. Milli himnimizin sözləri hansı sözlərlə bitir? Azərbaycan, Azərbaycan. Azərbaycan, Azərbaycan. Doğrudur. Futbolda əllə oynamaq icazəsi olan yeganə oyunçu kimdir? Pas. Qapçılar. Gəlir ismi hansı sözlə əvəz etmək olar? Ailəyə gəlirəm. Gəlir ismini hansı sözlə əvəz etmək olar? Pas. Qazanc. Yaxın yerə yük daşımaq frazoloji birləşməsinin mənası nədir? Yemək. Doğru cavabdır. Hansı şəhəri küləklər şəhəri adlandırırlar? Bakı. Doğrudur. Dünya xalqları hansı əsas əlamətlərinə görə irqlərə bölünür? Gözlərinin rəngi, dərilərinin. Necə? Dərilərinin rəngi, gözlərinin rəngi. Dərilərinin rəngi doğru cavabdır. Ən kiçik natural ədəd hansıdır? Ən kiçik natural ədəd 2. 2? Yox. 2-dən əvvəl 1 var. Nuran, vaxt bitdi və sən 10 sualdan 6-sına doğru cavab verdin. Alqışlayaq Nuranda. Elə oğlan, hazırsan? Bəli. Sənlə davam edirik, sonuncu iştirakçısan. Hazırsansa başlayaq. Elə isə vaxt getdi. Havanın rütubətini ölçən cihaz necə adlanır? Higrometr. Doğrudur. Xalq mahnılarında mahnı mətni əsasən nə olur? Pas. Bayatılar. Can nənə bir nağıldır. Şeirinin müəllifi kimdir? Pas. Əhməd Cəmil. Bəzən eyni köklü sözlər belə də deyilir. Eyni köklü sözlərə nə deyilir bəzən? Pas. Qohum sözlər. Ən qədim insanların izləri hansı qitələrdə tapılıb? Pas. Afrika və Asiya qitələrində futbol maçı zamanı köməkçi hakimin qərarı həlledicidir, yoxsa məsləhətçi? Məsləhətçi. Doğrudur. Ən güclü zəlzələ neçə bal gücündə olur? 12. Doğrudur. Köhnəlmiş söz olan Abbasının ifadə etdiyi məna nədir? Pul vahidi. Doğrudur, pul vahidi. İnsanların süni yolla od əldə etmək, öyrənməyi hansı dövrə təsadüf edir? Pas. Mezolit dövrü. Niyə? Ayılar qış yuxusuna gedir. Pas.
qida tapa bilmədiklərinə görə vaxt bitdi. Elə olan sən 10 sualdan 4-ünə doğru cavab vermişsən. Alqışlayaq dostumuzu. Və beləliklə verilişimizin sonuna yaxınlaşırıq. Final mərhələsinin sonudur və Nuran 10 sualdan 6-sına doğru cavab verərək bugünkü hazır cavabların hazır cavabı adını qazandı. Buyur Nuran yanıma, alqışlayaq Nuranı. Əməkdaşımızdan xahiş edək. Çox sağ olun, Nuranın hədiyyəsi də gəldi. Nuran, verilişimizin əvvəlində dedin ki, bu kitabı çox oxumaq istəyirəm. Elə ona görə də bugün qalib sən oldun və məktəblinin lüğəti kitabını sənə hədiyə edirik. Buyur, evdə aparıb oxuyarsan. Elə məktəbdə sinif yoldaşlarınla birlikdə də dərsdə oxuyarsınız bu kitabı. Təşəkkür edirik, təbrik edirik səni. Buyur, keç yerinə. Və dostlar, hər birinizə minnətdarıq ki, gəldiniz, verilişimizdə iştirak etdiniz. Biz isə bu həftəlik sizinlə sağollaşırıq. Amma gələn həftə bir daha görüşünüzə gələcək. Əgər siz də gəlib bizim verilişimizdə iştirak etmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Bugünlük isə bu qədər. Hələlik.